İzleyicilerimiz, hər birini salamlayırıq. İnşallah Allah'ın izniyle bizde 24 Mart tarihinde düzə satışı olacaktır. Qiymətlər videonun üstünde yazılacaktır. Bu dəfə sizlere gelecek rayonların siyasını sizlere deyəcəm, əziz müştərilərimiz. Bizde həmin gün maşınlarımızın bir hissəsi Kürdəmir, Salyan, Bilasvar, Lənkəran, Masallı bölgəsində bir hissəsi Saatlı, Səbirabad, İmişli, Beyləqan, Bərdə, Ağcabədi bölgəsində bir hissəsi Gəncə, Ucar, Göyçay, Ağdam, Yevlax, Mingəçevir, Tovuz, Qazax, Aksaq bir hissəsi bu bölgələrə gələcək əziz müştərilərimiz. Sifarişlərinizi xahiş edirəm, indidən yazdırın.